Təqribən ötən ilin sonlarında məhz ölüm şəhadətnaməsinin verilməsi elektronlaşdırılmışdı və bir çoxlarımız düşündük ki, bu məsələ artıq asanlaşacaq. Amma Samir bəyin timsalında bu kimi hadisələrin nümunəsini biz görürük ki, proses heç də asanlaşmayıb. Sizin fikrinizi öyrənək. Hər kəs salamlayıram. Burada Samir müəllim mövzusuna əlaqədar mən çox tanışam. Özüm maraqlanmışam. Burada məsələ nə yerdədir? Ölüm haqqında tibbi şəhadətnamə Səhiyyə Nazirinin kollegiyasının 31 yanvar 2018-ci ilin qanununa uyğun verilir vətəndaşlara. Orada da əsasən insan anının insanın ölüm anı müəyyən edilməsinə uyğun. Orada da məsələ nə yerdədir? Vətəndaşlarımız ərazi müəssisə poliklinikalarına müraciət etmədikdə ərazi müəssisə poliklinika həkimləri vətəndaşlarımızı tanımır. Tanımadıqda da ərazi müəssisə poliklinika həkimi görmədiyi xəstəyə sənəd verə bilmir. Niyə? Bizdə zaman dediyi fikrinə aydındır. Müəssisədə olubsa xəstəxanada orada ötürmə verməli idi yaşadığı müəssisəyə. Bizdə o sistem yoxdur hələ ki. Ona görə bu Samir fikirləşir ki, burada əgər xəstəxanadan keçibsə, niyə məhsənin həkimi görüb və ona sənədə uyğun verməyib? Məhsənin də həkimi axı vətəndaşla tanış deyil, sadəcə sənəd görüb. Orada da tərcih yardım xəbərdarlıq vərəqəsi verəndə ancaq orada olan vəziyyəti ölümü qeyd edir və saatinə vaxtı. Nəticəni qeyd edir. Yox, nəticə nədir? Hal-hazırdakı vəziyyət, orada da məsələn vəziyyət olanı çox vaxt yazır, qadın cinsli, kişi cinsli meyit və saatı ilə vaxtı qoyulur. Orada diaqnoz yoxdur. Ona uyğun olaraq da qanunvericidə də 4-3 bəndinə uyğun olaraq vətəndaş haqqında diaqnoz məlum olmayanda bizim ərazi müəssisə həkimimiz ona uyğun tibbi şəhadətnamə verə bilməyəcək. Orada da çətinlik yaranır. Biz epiqızı görürük, ancaq vətəndaşın ölüm səbəbin bilmir nədən rəhmət. Çətinlik qeydiyyatda olmamasıdır qeyd edirsiniz. Bəli, vətəndaş əraziyə yaxınlaşmırlar. Çətinlik budur. Məsələn, epiqızı götürürlər xəstəxanada. Orada həmişə epiqızın arxa hissəsində qeyd olunur ki, ərazi poliklinikadan müraciət olunsun. Vətəndaşlar da ona görə müraciət etmədikdə bir-birlərin məhsə bir-birini tanımır, xəstəni görmür məhsəmiz. Yəni, üzr istəyirəm, sadə dillə desək, həkim deyir ki, sən mənim qəbulumda olmamısansa, mən sənə arayış verə bilmərəm. Yəni, sən mənim qəbulumda olmalısın mütləq. Biz də deyirik ki, mən sənin qəbulunda niyə olmalıyam? Mənim ürəyim ağrı isə kardiolog var, peşəkar və yaxud da ki, özəl müəssisə və belə deyək də, Səhiyyə Nazirliyinin o adı çəkilən qaydası var, mən tanış olmuşam. Orada qeyd edilir ki, mülkiyyət formasından asılı olmayaraq. Yəni, bu deməkdir ki, vacib bir iki yer sahib poliklinikasını alasan. Demək, mülkiyyət formasına asılı olmayaraq, demək, sən özəldən də ala bilərsən. Və eyni zamanda orada bir məsələ var ki, arayış elektrondur. Məsələn, bir tərəfə. Amma mən arayışı alıram. Elektron arayışı, mən Tokyo möhürü elektron arayışı alıram. Mən möhürü niyə elektron arayışı almalıyam ki? Elektron arayışı bunu sistem vasitəsilə ötürüm. Bu, məsələn, bir tərəfi. İkinci tərəfi orada göstərir ki, Səhiyyə Nazirliyi həmin bu arayışı ötürür Ədliyyə Nazirliyinə. Əgər Ədliyyə Nazirliyinə ötürə bilirsə, deməli, bunu asan xidmətə də ötürə bilər. Mən niyə götürüb bunu təzən asan xidmətə getməliyəm? Asan xidmətə mənə ölüm kağızı verməlidir, mən o təzən getməliyəm dost xidmətinə, oradan da təzən nəsə göndərməlidir. Yəni, görülür ki, burada sistem elə bir ki, avtonomdur. Hər yerdə avtonom sistem qurulur. Bütün bunlar da məhz elektronlaşmanın fonunda baş verir. Elektronlaşmanın fonu. Yəni, belə deyək də, epizodik elektronlaşma var. Bunları bir puzzle-ları qoşmaq lazımdır. Bir sistemə qurmalı zəncir var ki, bu başdan girəndə 51 gün çəkməsin, ta ki 3 gün çəksin proses. Yəni məsələ bununla bağlı. Fikirlərinizi əlavəniz var mı? Buyurun. Əlavə burada məsələ qanunvericilikdə məsələ aydındır. Yəni tamamilə bütün mərhələlər öz əksini tapmışdır. Əhalinin sağlamlığı haqqında qanunda bu müddəalar vardır. Donor deməli insan orqan və toxumalarının transplantasiya haqqında qanunda müddəalar vardır və qərarlarla da bayaq bizim təbin əməkdaşı da qeyd etdi. Pərviz müəllim qeyd etdi ki, bu demək kollegiya qərarı ilə 2018-ci ildə 5 saylı Səhiyyə Nazirliyinin kollegiyasının qərarı ilə bu məsələ öz əksini tapmışdır. Amma indi bunun icrasında mən diqqətlə qulaq asdım, yaranan problemlərin kökündə nə durur? Bu problemlərin kökündə ən birinci məsələ ondan ibarətdir ki, ilkin səhiyyə xidmətində biz qərar verməliyik. Sahə prinsipi ilə işləyəcəyik, yoxsa sahə prinsipi ilə işləməyəcəyik. Əgər sahə prinsipi ilə işləyiriksə, poliklinik sistem, əvvəlki sistemlə biz deyərkən burada konkret kim nəzərdə tutulur? Səhiyyə qurumu. Səhiyyə qurumu. Yəni. Hal-hazırda səhiyyəni idarə edici qurum, siyasətini müəyyənləşdirən qurum. Səhiyyə nazirliyi yoxsa təbib? Hər ikisi. Hal-hazırda bu məsələlər, bayaq məsələlərin tabeçiliyində olan qurumlar təbibdir. Aha. Və Səhiyyə Nazirliyinin də tabeçiliyində qurumlar var. Onlar stasionar və elmi tədqiqat institutlarıdır. Onların da özünə məxsus o qanunun şamil olunması, qanun icrası orada stasionar məsələlərdə bu problemin icrasında elə bir narahatçılıq yoxdur.
Çünki stasionar müəssisələrdə ölüm anı müəyyənləşdirilir və elektron formada da verilir. Əsas problem ilkin səhiyyə xidmətində meydana çıxır. Onda meydana çıxmağın səbəbi ondan ibarətdir ki, biz ailə həkimliyi institutu yoxsa sahə həkimliyi institutu bunun arasında qalmışıq. Əvvəllər bu prosesdə sahə həkimliyi institutunda siyahıya alınma deyilən bir anlayış vardı. İldə bir dəfə, 6 ayda bir dəfə o siyahıya alınma keçirilirdi dislokasiya yerinə uyğun şəkildə. O siyahıya alınma əsasında sahə həkimi bilirdi ki, hansı xəstəsi var, hansı işçisi var, 6 aydan bir. 6 aydan bir və həmin o deməli siyahıya alınma nəticəsində öz sahəsindəki olan xroniki xəstələr, digər qulluğa ehtiyacı olan xəstələr barədə məlumatı olurdu. Amma biz pilot layihənin tətbiqində bu prinsipi aradan qaldırdıq. Bu prinsiplərdən ibarət oldu ailə həkimliyi institutu şəklində, yəni bu sistemi biz ki. Amma bu sistemi həyata keçirərkən biz o zaman sahə həkimlərinin sahəyə gedib xəstələri ilə məşğul olacaq, olmayacaq məsələsində bir aydınlıq yoxdur. Ailə həkimi əraziyə getmir, ailəni tanımır belə. Getməməli. Ailə gəlib həkimlə getməməlidir. Getməməlidir və hər bir insanın öz həkimini seçmə hüququ vardır. 2000 ortalama, yəni Türkiyə modelinə uyğun şəkildə götürsək, bir həkimin 2000 insana qulluq etməsi nəzərdə tutulmuşdur. Onun da vəsaitin ödənilməsini dövlət ilkin səhiyyə xidmətinin ödənişini eləyir. İzbarisu. Amma burada bir qərar vermək lazımdır. Biz sahə prinsipi ilə hibrid formada mı eləyəcəyik, yoxsa əvvəlki formada eləyəcəyik? Və bu qərarsızlığın da nəticəsində vətəndaşlar, sakinlər əziyyət çəkir. İndi sakinlər də əziyyət çəkir, tibb işçiləri də əziyyət çəkir. Baxın, diqqətlə indi fikir verin. Tibb işçilərinə deyilir ki, sən sahəyə getməlisən. Amma bu saat 4-ə qədər çalışır. Əmək müqaviləsini 4-ə qədər və 1 saat fasilə verməklə imzalamışsınız. O sahəyə hansı müqavilənin hansı şərtləri ilə gedəcək? Məlum deyildir. Deyilir ki, və o təminat necə olacaq? Məlum deyildir. Deyilir ki, sahə həkimləri, yəni belə deyək, inisiativ alıb getməlidir. O inisiativi alarkən, orada əgər əmək müqaviləsində bu yoxdursa, hansı proseslərlə, hansı sürprizlərlə qarşılaşılacaq, bu sual altındadır. Hələ də biz bunun cavabını ala bilmirik. Şəxsən mən bir millət vəkili kimi ərazidə olduğum həmin tibb məsələlərinə müraciət edəndə buna dolğun cavab yoxdur. Dolğun cavab verilə bilmir. Bu sualın cavabı. Biz bu sualın cavabını hal-hazırda proses məsələn Pərviz müəllim sizdən istəməliyik. Bu suala bir qərar verir. Yəni aydınlaşdırmaq lazımdır ki, biz bu addımı hansı istiqamətdə atacağıq? Bu istiqamətdəmi yoxsa bu istiqamətdə? Sual təbibə ünvanlanıb və təbibin nümayəndəsi Pərviz bəy studiyamızdadır. Buyurun. Hal-hazırda siz deyən prinsip hal-hazırda işləyir. Necə? 6 saat ailə həkiminin vaxtı, iş vaxtıdır. Oranın 3 saatı iş yerində keçir və ərazini 3 saat ərzində patronaj edir. Xidmət var. Ərazidə olan təlimat var mı bu arada? Bəli, həmin qayda ilə işləyirik yenə də. Ərazi siz deyən siyahıya alınır. Yaşlı xəstələrimiz dispanser qeydiyyata salınır. Dispanser qeydiyyatda olan xəstələr vaxt daşır. Evə gediş lazım oldu. Evə gedişə gedir baxır. Əgər vətəndaş yaxınlaşa bilirsə, diaqnostik laborator müayinələri ambulator xidmətdə keçə bilirsə, çağırılır və yerində xidmət göstərilir. Onda mən sizə bir misal deyim. Tənzimləyən publik hüquqi şəxslər regionlarda dövrü olaraq həkimləri fəaliyyətini yoxlayarkən həkim yerində olmadıqda ona irad bildirir. Töhmət verir ki, siz yerinizdə olmalısınız, siz hardasınız? Yox. Ziddiyyətli məqam. Yəni, bax, bu məqamlar var. Mən yerlərdə var deyə sizə deyirəm. Yəni, ictimaiyyət də bilsin ki, bu məqamlar var. Yox, ixtisaslı həkimlər yerində olmalıdır. Ancaq ailə həkimlər, asil həkimləri, onlar əraziyə çıxmalıdır və ərazidəki olan siz deyən ünvanları tanıyıb, oradakı əhalini siyahıya alıb və xəstələri, xroniki xəstələri qeydiyyata salıb. Müşfiq müəllim ailə həkimlə qeyd edilir, Pərviz bəy. Ailə həkimlə qeyd edilir və burada bir məsələ meydana çıxır. Əgər bütün bu problemlər yolundadırsa, o zaman həmin qeydiyyatda olan xəstələrin, siz qeydiyyatda yaşayan, amma qeydiyyatda deyil, tutaq ki, poliklinikaya bağlı deyil və yaxud da ailə həkiminə bağlı deyil. Bağlı deyil, siz bura bağlı deyilsiniz, sualları harada meydana çıxır? Əgər bu cür aparılırsa. Bilirsiniz necədir? Qeydiyyatda deyilsə, müvəqqəti qeydiyyata salınması üçün müraciət olunursa, müvəqqəti, əgər yaşlıdırsa, bilirik ki, bu ünvanda soruşulur ki, ailə qohumlarına yaşayacaqsa, müvəqqəti qeydiyyata salınır, ambulator kitab açılır, vəziyyətinə görə xəstəliyi qeyd olunur və bildirilir. Əgər burada daim qalacaqsa, xahiş olunur, ərazi nümayəndəliyinə, qəsbə nümayəndəliyinə bir qeydiyyatda hal-hazırda yaşadığı ünvanda qeydiyyatı olmasa bir arayış verəsiniz ki, biz bu vətəndaşı tam özümüzə qeydiyyata salaq.
Müvəqqəti deyil, məhz daimi qeydiyyata salasız. Necə? Müvəqqəti yox, məhz daimi qeydiyyata salasız. Müvəqqəti, orada arayışda müvəqqəti yazıldığına görə müvəqqəti qeydiyyata sal. Çünki daimi olmaq üçün gərək şəxsiyyətin dəyişib qeydiyyata düşsün.